Nəsib bəy Yusuf bəyli bir dənə qız istəyirmiş. O qızı eyni zamanda Nərman Nərmanov istəyirmiş. Nərman Nərmanovun adını eşitmiş olarsınız yəqin ki. Nərman Nərmanov Nəsib bəy Yusuf bəyliyə deyir ki, gəl çıxaq duelə. Orada da belə bir adət var imiş, duelə çıxırmışlar tapançayla. Kim birinci vurdusa, yəni sağ qalan qız onunla evlənmiş. İndi mən təbii ki bunu oxuduğum sizə çatdıram, o dövrdə olmamışam. Çıxırlar bunlar duelə. Nərmanov çıxardır, atır. Bu Nərmanov da ki, ya mənim kimi səhv göz. Bu Nərmanov nə tər atırsa Nəsib bəy Yusuf bəyli vurmuyor, vura bilmir. Nəsib bəy insira gəlir Nəsib bəy Yusuf bəyliyə, o da atır. Deyir ki, bəs mən öz vətən evladımı öldürmək istəmir. Qız da Nəsib bəy Yusuf bəylən evlənir ki, tam istədiyim ərkək. Deyir ki, gedir onunla evlənir.